Əslində əgər biz sözün əsl mənasından söhbət açırıq, danışırıqsa, məsəl üçün keçən il, ə, 44 günlük müharibə əslində bu Rusiyanın işi idi. Bu bizim işimiz deyil. Rusiya icazə verdi. Biz özümüz bilərik, burada bir ə, belə də incə bir məsələ var, itkilərlə bağlı. Bu məsələ çox belə ə, ağır bir məsələdir. Amma əgər ə, çox belə bir emosion uzaq olsaq və reallığa fikir versək görərək ki hətta bu məsələdə Rusiya səs rol oynayıb və İlham Əliyev anlayır gözəl ki onun taliyi Putin əlindədir. Bu gün deyirsiniz ki kimə oğuşur? Kadırova. Necə ki Kadır açıq şəkildə deyir ki mən Putin'in adamıyəm. Putin isə hər kəsə deyir ki orda Çeçenistanın daxilində Nə varsa mən girişmirəm bu kadrın işidir, daxilidir. Eləcə də Azərbaycan. Ə, Azərbaycan daxil edə. Nə varsa bu Putinin işi deyil. Əsas odur ki, Azərbaycanın o siz demişdiniz, siyasət orientasiyası, yəni onun siyasəti Rusiya xeyrinə olsun qətardı. İndi o ki, qaldı Qarabağla bağlı, ola bilsin ki, İlham Əliyev hesab edir ki, bu proses hələ təzə başlandı o uzun çəkəcək. Ola bilsin ki, o hesab edir ki, hər dəfsə nəsə bu prosesi əh saxlamasa da, amma heç olmasa bu proses uzun çəksin. Ondan sonra ya işə ömsə şey, o məsələ var, məsələ. Hələ, yəni o anlayır ki, bu proses gedir. Əgər məsəl üçün adi ekspertlər biz bunu biliriksə və bu halda danışırıq, üçün bir xərdir. Sözsiz ki, o Elxan bura pasport məsələsi o gözəl bilir və alır ki bu pasport məsələsinin axırı nə deməkdir? Hara aparacaq o anlayır. Amma burada bir məsələ var ki, o nə edə bilər? Buna qarşı çıxa çıxıb təsir deyə bilərmi? Yox. Desə, deməli Putinlə Desə paracaq. getməlidir. Yəni faktiki olaraq Əliyev üçün də seçim ki, sus, ya hakimiyyətdə ki, qalmaq sus, ya Qara Bağı saxlamaqdır. Buna görə o hesab edir ki, sussam daha yaxşıdır. Onun bütün çıxışları bu gün müxalifətlə bağlıdır. Əgər məsələn keçən il o Paşinyanın o an çıxışları Paşinyanla bağlı idi. Bu gün əsasən hətta Şurağa gedib yenə də başladı xalq çəbəsi ilə o musavat külü, DPR nədir, nədir. nədir. Onun ki budur bu gün. Rusiyadan, Rusiyadan bağlı Putinlə və Rusiyana bağlı o heç bir söz deməyəcək heç vaxt. Təhlükəlidir. O cümlədən o pasport məsələsi. Hətta mən ona görə dedim ki, xaricdə hə, bu haqqda danışırlar, deyirlər. Amma Azərbaycan cəmiyyətinin daxilində hər hansı bir sosial şəbəkədə mən oxuyuram müxalifət tərəfindən. Amma mənə elə ki, oxumamışam. Birincisi Azərbaycanda tutaq ki, telekanallarda o politoloqlar Hökumətin palitoru çıxıb nəsə heççi olmasa diskursa aparsınlar ki, bəs söz söhbət var, xəbər var ki, ruslar bunu istəyirlər, etsinlər. Bu olsa bu nə deməkdir ki, sabah tutam ki, Qarabağ Ermənlər müraciət etsələr ki, biz istirik Rusiyan tərkibində ola olar. Yəni bununla bağlı mən görməmişəm. Na astvida, nə də bilm hardasa diskusya. Bu bir ölkə daxilində də yoxdur. Əlbətt biz çox şey deyirlər ki, hər şey nəzarət altındadır, amma bu da göstərir ki, əgər bu Qarabağla bağlı çox böyük, vacib bir problemlə bağlı və orada Rusiyayla faktorla bağlı heç bir söz, sübut yoxdursa, deməli göstəriş var ki, susun. Sizin işiniz PRD İlham Əlib getdi, Tonqaldı, Dabram nədir? Qutardı. Hətta İlham Əlib şüşə hansı yolla getdi? Kim o onun kartecini müşahidə edirdi? Kim o deməli bütün təhlükəsizlik məsələlərinə bağlı hər şey kimin əlində idi? Onun haqqında heç kim danışmır. Hətta əgə misal üçün məal yayıb kimsə bu haqqında nəsə deyiriksə, bizi süyəcəklər ki, bunlar yalan məlumatı verirlər. Hal bu kəsində bu var. Nə qədər məsələ qaldırıblar ki, bu terroristlər, ermənlər o əsir düşmüş terroristdir. Amma biz görük əslində rəsmi bəyn edirlər ki, terroristdir, ermənlər isə deyir ki, biz qaytarırıq, hə? E? Əvəzinə bunu bunu id sizinkidir qaytarırıq. Yəni bu biznesdir, al verdi, qıtardı. Bunu da demirlər bizdə. Yəni ən belə mühüm problemlərlə bağlı mən görmürəm. Bizim cəhətimizdə diskussiyalar, eee heç bir gülbədi fikir heçmən oxumamışam. Sadəcə olaraq biz qələbə çalmışıq. Prezidentin o siyasəti düzgün siyasətdir, qətardır. Bu PR-dir. Hətta fikirləşmirlər ki, ə, son son ki xarici də yaşayan o bloqerlərdə də digərlə qaşı atılan, atdılar. Fikirləşmirlər ki, Hətta bu məsələdə Azərbaycan imicinə böyük zərbə vurulur. Bax, bütün bu gün Avropa içində belə Fransa mətbuatı o Məhəmməd Mirzəli ilə bağlı yazılar. Hər gün yazılar var. Mən burda Avropada yaşayıram, bilirəm ki, tək Fransa yox, Nidarlandiyada, Almaniyada yazırlar. Və burada bilirsiniz, söhbət Mirzəldən gedmir. Yox. Burada məsələ qaldırılır ki, Azərbaycan hökuməti göndərir buldur dəstələri Avropaya suveren ölkələrə Avropaya. Ki nədir, nədir? Ona qarşı çıxış edən ödə sözdən başqa heç nə etmirlər. Danışıl da da internetdə Avropada bu adi şeydir. Almaniyada mən oxuyuram, rəsmi telekanallarda Angela Merkel ilə bağlı, bilirsiniz nə deyirlər və yazırlar. Onu tax e, Hitlerlə müqayisə edirlər. Tax Təbii ki, nə elə söz söhbətə deyilir ki, amma bu normal xaldı. Bu cınaq yani söz azarlığı. Hoşva gəlmir, məhkəməyə ver. Heç hə, onu da eləmirlər. Burda isə Avropalla deyir ki, "İnsanlar burada yaşayırlar, çıxış edirlər. Hə, hökumətə xo xoşuna gəlmir. Hoşluğu gəlməyir, məhkəməyə verir. Hüquq yəni o sivil yolda, hüquq yolla məsələn həll edir. Sənsə quldur dəstələrə göndərirsə Çox köçürdürsən. Deməli bu terrordur. Vaxtıb gün Azərbaycan imiclə zərbə vurulur. Bu məsələlər bu tək, bu da ə, söhbət adi, məsələn o Mehəmməd Nizami şəxsiyyətə də getmir. Bu ə, böyük bir marağındadır. Burada məsələ belədir ki, Azərbaycan dövləti o niyə görə Avropada belə özünə aparır? Bundan sonra Qarabağla bağlı, məsəl üçün Azərbaycan desək ki, Biz söz veririk ki, Ermənlər təpə qayıtsalar hər şey onlara veriləcək, inam olmayacək. İnam olmaya gedirik ki, əgər sən göndərirsən quldur dəstələri, faktiki terrəstləri ki, orada ə, ə, fərq etmir. Ə, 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 Almaniyada, Fransada, Abxaziyada hardasa fərq etmir. Yəni müxalif insanlara qarşı öz vətəndaşlar da terror aktları keçindirsin. Deməli, sabah Qarabağla bağlı ortuya məsələ çıx, ə, ə, məsələ açılsa, deyicə ki, niyə görə o əlmərlər qayıtmalıdır, olmalıdır ə, Azərbaycan tərkibində? Əgər Azərbaycan rəsmiləri öz vətəndaşlara qarşı mən demirəm Azərbaycanda, Avropada yaşayan azərbaycanlılara qarşı belə hərəkətlər etmək bu imiclə zərbədə. Sonra biz deyirik ki, ay Avropa Parlamenti daha birəm hansı qurum nəsibir bəyanat qəbul etdi ya, Erməni pərəz qüvvələ. Bu, Buna elədir, yo. Bax. Bilirsiniz, ə, hər hansı bir ölkə haqqında fikir bax bu proseslərdən yaranır. Bir məsələdə belə apardılar. Tutaq ki, Aşbada o deputatlarla bağlı onlandromat deyirlər. Yəni ə, <coughs> faktiki olaraq bizneslər pul verdilər ki, deputatlar rəsmi yolla seçmədilər. Rəsmi burada lobiklikdən bağlı qanunlar var. İstəyirsən ki, məsəl üçün ABŞ-da senatorlar yaxud Amerika da, Avropada deputatlar rəsmi çalışsılar, çıxış getsə səhərində rəsmi müqavilə bağlarsa, pul köçürdüysə, onlar vergilər bu rəsmidir. Tutam ki Amerikada bu erməni pərəs senatorlar, bu rəsmi də axı. Onlar qanun, orada qanun var. Hətta biz bunu da eləmirik. Bacarmırıq. Bizimki alvir amma başa düşmürlər ki, bax, o məsələ, sonra digər, məsələ, xeyli məsələlər çıxır ortaya. Fransada tutam ki, ə, jurnalistlər yazdıb ki, Azərbaycanda diktatoradır. Məhkəmə verdilər, fənalar, əlbəttə ki, buluqlar. İndi prezident yaranır. İndi rəsmi İlham Əliyev Fransada və Avropada mətbuatda diktator adlandırmaq bu rəsmi xarakter daşıyır. Çünki əgər Parisdə məhkəmə qərar qəbul edib ki, bu söz azadlığıdır. Deməli prezident yaranır. Və bundan sonra digər jurnalistlər yazacaqlar və bir şey olsa, ta ki Azərbaycan hökuməti onları məhkəmə salın. Versə deyirlər ki Bağ, 2017-ci ildə proses var idi. Orda sübut olundu ki, həqiqətən Azərbaycan prezidenti diktatordur, tərdir. İndi isə bundan sonra deyəcək ki, üstəlik az deyil diktatordur, o terroristdir. Avropada yaşayan, Qərbdə yaşayan, ə, öz vətənin müxalif fikirli vətəndaşlara qarşı terror aktları keçirir. İstəyir onları öldürsün, təzyiq edir. Və. So, bax, imic belə yarana səssə gedir so amma bir sər deyir ki yox ha erməni lobbisi bunu bunu eləyir yox hərdən bir güzgəyə də baxmaq lazımdır